baş bilər əhl nəzər İrkəsin ölsə cəvan orəçü dünyada əgər Qomun əmsayə eşitdi çökülüm hamı gələr Belə sahtə olar sinə dərin darlarlar Qoşulub yaslıya Özü xırdaq balalı dilini gəran olsa ölə Ağlar həmsər layiq o şahistən cəvan olsa Ölən yandırar aləmi bu dərd o musibət ələli Ağladar öz özünə möhnə ciyazə gələli Məsləbi mən dedim, aldım dülü və qəmd oldu Qaədə əzəmi şərin, qızı gülsək soldu Öldü zəra, öldü zəra, öldü zəra Öldü zəhra, bəli bu qaədə bərək soldu Demirəm, ölm acını bildilə, ya bilmədilə Ölənin olsa neçə çifli ürək dağlar Yüzən göz yaşlarını həsrəzilə bağlar Ucadan vay ana vay zikrələy varlar Hacayi Turabi, Hacan Zahmet Cəfa Sıdadə bir Yunusyan, axsək qəndlərimiz o zaylın zıqamı gönüb Allah görsətməsinə gəbi dudumandə nənə ölsə Balalar ucadan oxşuy var yanlar Ucadan səs gəlib yana yana ağlar Əgər bir nəfərdə malı olsa deyərlər Qoyun ucadan oxşasınlar ağlasınlar Ucadan vay ana vay zikrədəy varlar Ya Zəhra Fatimə gülləri Rağəzdə nəfəs çəkmədilər Dedim ola demirəm, siz özüsüz dağlar ey Badalar, matəmində anazın əşi yüzə bağlar ey Bülüsüz müşkülümüz var, uzada dağlar ey Ayaman, ayaman Oxşa Aferin bəndim o özün Ay, bülüsüz müşkülümüz var uzaqdan ağlamı Əmrəm olaya gecə hamı icazələdi Ayrı tərzi ilə bu dəstur rəayətələdi Ağa yəbn əlrəsən həll eylə ürək niskilini Qoy deyim də